Qubanın Utuq kəndi rayon mərkəzindən 80 km məsafədə yerləşir. Çətin coğrafi relifdə yerləşən bu kənd Xaltan inzibati ərazi dairəsinə aiddir. Utuq adının mənası bəzi mənbələrdə türk dillərindəki suvarılan biçənək, otlaq, tarla mənalarında işlənən utuq, dağ çökəkliyi, dağ ətəyində düzən və ya küləkdən qorunan təbii daldalanacaq yer, heyvanların qışlaması üçün əlverişli yer mənalı otuq sözü ilə əlaqələndirilir. Şirvanı Şimali Qafqazla birləşdirən ticarət yolu üzərində yerləşən Utuq kəndinin təqribən 9-cu-10-cu əsrlərdə meydana gəlməsi ehtimal edilir. Bizim kəndimiz rayonun qədim kəndlərindən sayılır. 350 nəfərdən yuxarı əhalisi var, 238 nəfər seçkisi var. Çox qədim binalar var burada. Əhalinin məşğuliyyəti əsasən maldarlıq, qoyunçuluqdur. Həmin binaları götürdükdə bizim kəndimizdə elə binalar var ki, 132 yaşı var, 135 yaşı var. Çox qədim kəndlərdən biri sayılır. Onun mənası tağ şəkilli götürüb də otuq otaq şəkilli deyirlər. Sonra indi həm ensiklopediyada da onlar yerləşdirib tağ şəkilli deyirlər. Tağ formasında olub. Vaxtı ilə bu kəndimiz demək olar ki, çox ərazilərdə də kəndin ərazilərində olub, bölgələrdə xanlıqlar olub. Onlar sonradan isə hamı köçüb, gəlib bu kənddə məskunlaşıblar. O tağ şəkilli bir yer olduğuna görə hamısı bir yerdə gəlib məskunlaşıblar. Çox qədim zamanlarda maldarlıqla məşğul olublar, tayfalar olub, hər nəslin öz yeri olub. Sonradan isə onlar ki, Sovet hökuməti qurulandan sonra birləşmə gedib, onun hamısı gəlib bu yerdə məskunlaşıblar. Onu da qeyd edək ki, görünüş, əhalinin yaşam tərzi, eləcə də kəndin yerləşdiyi coğrafi mövqeyi buranın yerli və xarici turistlər üçün maraqlı idir. Turizm potensialı böyük olan bu kənd gələcəkdə ekoturizmin inkişafında böyük rol oynaya bilər.